Salam, hər vaxtınız xeyir. Gözəl pastel izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Bu günləri izləyicilər, mən Azərbaycanda qadın zorakılığına çıxış eləmək istəyirəm. Bizdə Azərbaycanı xanımlarımıza, analarımıza, bacılarımıza zorakılığı elə dövlət edir də. Daxili İşlər Nazirliyinin işçiləri edir. Bunu hamınız görmüşsünüz. Mənim bu günləri YouTube'da oturmuşdum, elə sakit. İşimin gücümün adına da bütün gün YouTube'a baxıram. 3 kadr isə göstərəcəm, əzləyicilər. 3 kadrda biri, səhv edəmirəmsə, jurnalist qardaşın həyat yoldaşıdır. Mən ingənə kimi bir, ikinci faşizm, Erməni faşizminin Qarabağ savaşında iki xanımı gördüm ki, ərinin cənazəsinin altına girmişdi. Şəhid olmuşdu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Torpaqların onlarında olsun. Mən onların valideynlərinin qarşısında baş əyirəm. Mən onda gördüm ki, o qadın doğrudan da gözü dolmuşdu. Düz qabağda çiynində, cənazə çiynində gedirdi. Bir də həmin bu xanım bütün günü prokuraturaların, bütün günü türmələrin, bütün günü yer qalmayıb, yayda, qışda, başı bağlı, istidə bütün günü ərinin azadlığı uğrunda mübarizə aparır. Mən hələ xanımların, hələ anaların, bacıların qabağında baş əyirəm. Həm vilayət Eyvazov, yaxın otur bir söhbət eləyək də sənə. Onda sizə biləm, üstümdə planlar cızırsınız. Bu planlar cızaca, nəyi biləm danışasam, hələm çox şeyləri danışasam. Sensasiya sabah canlı yayımda olacaq. Böyük sensasiya olacaq. Mən ilk öncə istəyərdim, həmin o əlimə düşən Daxili İşlər Nazirliyinin Qadın zorakılığına qarşı 3 epizod göstərəcəm əzləyicilər. Görmüşsünüz, hamınız görmüşsünüz. Bir də baxın, deməyin ki, Maksud Mahmudovun danışmağa teması yoxdur. Maksud Mahmudovda belə yox, belə temalar var. Diplomatla beynimdə temalar var. Hələn videolar var ki, xoruz səs eşitməyib, bu insanı eşidəcək. İlham Əliyev, bu gün sabah hamısını eşidəcək. İlk öncə istəyərdim bir buna baxın. Polis vilayət Eyvazı. Gör bu qadını sənin işçiləri. Bax, gör necə tutur onu. Qadınla helə rəftar edərlər. Bax, gör sənin vilayət Eyvazov işçilərin, sənin ailəndəki xanımları belə itələsəydilər, nə reaksiya verərdin? Bu qadının başı xarab olmuyor ki, gəlib orada qışqırır, İlham Əliyev killerdir, İlham Əliyev qatildir. Loh, mənim də səhvim olsa durub qışqırar Maksud Mahmudov. Qatildir, killerdir. Bu qadının başı xarab olmayıb ki. Yəqin nəsə haqsız bir iş görüblər ki, sözünü çatdırır da. Bu bir epizod. İkinci, burada bir, doğrudan da mən bir yaşlı ananın çıxışına qulaq astım. Doğrudan ləzzət elədi də İlham Əliyev. Sən də işit. Bilirəm, sənə çatdıracaqlar, amma mən ilk öncə vilayət Eyvazovla danışıram. Mənim danışmağımın Böyük mənası var, dalı gəlir. Deyirəm ki, doğrudan da Azərbaycanlı... Yalanla prezidentimi çıxır orada, ay mən sözümün üstə dururam, ay mən cəmatımı belə saxlayıram, belə saxlayıram, hamısı yalandır. Azərbaycan Respublikası 10% dolananı, varcə o da onun qohumlarıdır, ətrafı və salam. 21 yaşında qızının 50 milyon maatlıq villası var, hadi alıb onu. Mən niyə yoxdur? Bir çoba çapıram əyəmi. Başımı belə qoyam, əyəm çıxı götürlər. Evim də kvadrat metri bir heylədir. İndi bu prezə gələr.
doğrudan bu anamız Dizli'de. İlham Əliyevin yumurtadan, bilirsin yumurtana koştu, şalada Google Moglu çok iyi. Kaldırır, düşürür, bu hanım Dizli'dir. Ve üçüncü, doğrudan da mən o kadına əsl Azerbaycan Həcəri Nigara adı verərdim. Doğrudan da mərd qadındı o kadın. Əgər bir xanıma vilayət eyvazı 8 dənə polis üstünə yönəldirsən ki, oturun bunu patrol avtomaşına. Sənin evindəkiləri polis patrol maşınına oturursalar necə olar? A, sən Eldar Həsənovdan artıqsan, vax var idi, baş kəsirdi. Köhnə baş prokuroru deyirəm, indi türmədədir. Və yaxud o Müslüm, Səlimovdur, nədir? Köhnə, inşallah nənəsi erməni bu insaba Sahil Babaya o da gedicek. Müslümdən artıq sana. Bir sabah fikirləşin. Bu kreslo var, ha kreslo. A, bu kreslo daimi döyül axı. Bu analar, bu bazılar haqqı durub deyir də. Qadın nə deyir? İlham Əliyev yumurtadan başqa heç çıxmır başı. O birisi deyir İlham Əliyev diktator, killer. Yəqin nəsə bilib deyirlər də. Niyə durub qonşusu kişiyə demir ki, Əli Vəli Pilvəli, sən diktatorsan ya killirsən. Elə buna deyirlər. Bütün xalq bunu deyir də. Elə öyle demişsiniz ki, xalq bəlkə deyir, İlham Əliyev sənə qurbu oğlum. Ürəyində deyir, ay belə-belə olasan. Bunlar devasa. Bu polislərin. Burada bir sən, mən zavuşunu sənə tanıyıram. Axıran olan vaxtı belə döyüldün. Valla belə döyüldün. Sən, mən deyərdim ki, daş nazir olmamışdan qabaqsan qadının, qızın yerini bilən adam olmuşsan. Birdən-birə kresloya düşəndən sonra yani sənə belə açmayət elədilər. Sən Azərbaycan xanımına, Azərbaycan anasına, Azərbaycan bacısına sən işçilərin belə hərəkət edirlər. Sizə bilirsiniz kimlər xoşdur? Onu da göstərəcəm. Sizin üçün anabacılar kimdir? Qoy deyim. Qoy deyim də daha mənə bağışla. Sizin için anabacılar bunlar yaxşıdır. Röya dupil piyan sənədə. Bax, bax, dupil piyan gəlir oturur, öyrənib də ayağa oturmağa. Kiminsə qabağı dupil piyan. Bax, görəcəksən indi. Sizin için baba. Lütfen piyana bilmir, yıxılır. Bunu qoyub efrə bıraxmıyorlar, amma gəlib mənə çıxdı. Sizin için anabacı budur. Xalq artışdı da, sözü vermişsiniz də, İlham Əliyev verib də. Bak. Yani, bəylərə xoşdur. Yani bütün bizim kollektiv, hamı buradan... Dur, piyan səhniyə çıxır. Sizin qeyrətçiləriniz, namuslarınız budur da. Xalq artışdı, Röya Ayxan. Əylir aşağı elə bilir ki, haradasa stolun altındadır. İkinci xalq artisti sizə qoyacağım. Sizin için anabacı bunlardır. Sizin için qeyrət namus bunlardır. Mən qoyasam, qoy, baxın da, indi həyatdır. Buyur. Elariz Məmmədoğlu hüzuruma çağırsınlar. Bu da Aygünün. Mənim hüzuruma Elariz Məmmədoğlu. Dur, Filipiyan. Sizin için anabacı budur. Sizin için qeyrət namus bu soskadır. Röya kimi soskalardır. Elariz Məmmədoğlu kişidir. Onun dəfələrlə sübut edib öz hərəkətləri ilə öz yaşamını. Ay Allah, telə qurban olun, bura gəl, ora səhnədir.
olan yer sahne diyor. Sahne burada. Sahne burada. Eğer lazımsa siz de hanım buyurun sahneye. Hə, vilayət eyvazı, sizin üçün anabacı, qeyrət, namus, Aygün, Kazımovalar, Röya, Ayxanlar, bu soskalardır. Bəyək ki, o jurnalistin həyat yoldaşı, bəyək ki, o qadın orada çıxır, haqqını tələb edir, o ana sözünü deyir, onlar sizin üçün anabacı ola bilməz. Sizinkilər gördüm. Bu suzda, səhv danışıramsa, de ki, Maqsud Mahmudov səhv danışırsa. İnsanlarımızı əyyaşlığa, insanlarımızı nadanlığa yönəldirsiniz. Fikirləşmirsiniz ki, bu dövlətin siz də övladısınız. Siz onu fikirləşmirsiniz. Siz fikirləşmirsiniz ki, hara gedəcək, nə aparacaqsın ay vilayət, mən nə görə sənlə belə danışıram? Doğrudan da idman eləyən vaxtları, mən sənə söhbət eləyirəm. 93-94 sən qadına qıza mən 93-94-cü illərdən danışıram. Böyük hörmət qoyan idin. Köpə olun kreslosu səni dəyişdiyə. Bir xalq artistimiz böyük hörmət edirəm. Qəşəng bir söz deyir. Ox, bir dənə ona qulaq as və get diqqətlə fikirləş mən Maqsud Mahmudova nə demək istəyirəm. Bizim dahi sənətkarımız Vilayət Eyvazov düz deyir. Hamımızın işığı yanır. Hamımızın. Amma siz xoşbəxt deyilsiniz. Bəlkə də o çıxıb həyat yoldaşı üçün küçələrə ayharay çəkirəm o xanım. Bəlkə prokuraturanın qabağında qışqıran o bacı. Bəlkə o yaşlı ana. Onların evinin işığı yanmır, amma onlar xoşbəxtdirlər. Bilirsən, niyə onlar xoşbaxtlar? Onlar evlərində oturublar, onları heç kim söymür. Hamı onlara komitlərdə deyir, halaldır ana, sözün düzün deyirsən, halaldır bacıya, halaldır gəlin. Bunu deyirlər. Amma sizlərə nə deyirlər? Ağzınız belə, üzünüz belə, anun belə, erməninin belindən gələ, mənən belə, belə, belə. Bak, o şairin o sözü yerinə düşürdü. Sizin işıqlarınız yana bilər. Evinizin pəncələrindən hamısından işıq saça bilər. Siz xoşbəxt deyilsiniz, siz bədbəxtsiniz. Bax, nə yaş yaşayacaq? Hə, Vilayət Eyvazov. Lap yaşa 70 yaşına kimi. İstəmərəm 70-ə çatın. Qəti istəmərəm. Ramiz Mehdiyev, doğuşan kimi əli belə-belə əsir. Kimi dindir? Deyir, sənin ağzın belə, üzün belə, qeyrətin belə, arvadı erməni, erməninin qarnından çıxan helə yaşamaqdansa yaşamamaq daha yaxşıdır. Sənin özündə bəlkə indi onu söyürsən, ürəyində gücün çatmır. Helə yaşamaq olmaz. Bax, mən bu günləri, bu çıxışımı sırf səninlə elə bir tetatet bu danışığa yönəldirəm ki, Vilayət Eyvazov. Həmin o mitingə çıxan analar, bacılar çıxıb öz haqlı ola-ola haqsızlığı görürlər bu məhkəmə strukturunda. Bu uşaq pulunu istəyirlər, bu pensiyanı istəyirlər, sosialı istəyirlər. Niyə əzdirirsən cəmaatı? Hə, Vilayət Eyvazov. Məgər sənə ana doğmuyor. Məgər Allah rəhmət eləsin. Bacın rəhmətə gedib, torpağa nurlan da olsun. Məgər sənə bacın yoxdur. Məgər sənə qızın mı? Məgər sənin həyat yoldaşın yoxdur. Bu kasıb zamanı nə istəyir? Haqqını istəyir də. Bu kasıb zaman, necə deyim sənə, düzgünlüyü istəyir də. Siz düzgünlüyü, özün də bilirsən onlar düz deyə. Özün də bilirsən o qadın, o jurnalist xanım, o birisi düzdür. Həyatda bir dəfə yaşa, kişi kimi yaşa. 300 il poxuyub qarğa kimi yaşamaqdansa, 25 il ət yiyib qartal kimi yaşamaq yaxşı şeydir, Vilayət Eyvazov. Valla zaman gələcək. Mən niyə görə bunu mən səndən belə danışıram? Naxçıvanlısan. Naxçıvana qurban olum, qeyrətli olanlar çoxdur.
Ritk oradan belə nifkalı olan çıxar, ritki çıxar. Bəlkə də qeyrət səni içərdə boğur. Bəlkə də baxırsan, tüpürün bu vəzifəyə, deyə bilmirsən. Amma öləndə 2 metr kəfəndir, bir də Allah rəhmət eləsin. Necə bugünkü gün İsmət Qayıbova, torpağı nurla dolsun. Necə bugünkü gün Rövşən Cavadova, Allah qəni-qəni milli qəhrəmanımıza rəhmət eləsin. Necə də İskəndər Həmidovumuza, 30% bəyənməsə də, amma 70% bəyənir. Necə onlara deyirlər, Allah sizə rəhmət eləsin. Ha? Bax, köçəndə elə-elə, hamımız gedəcək, sənə rəhmət desinlər, deməsinlər, görvü belə-belə eləyin. Sağ olun, əzləyicilər.